Şehit kanı axmayan torpaqdan vətən olmaz deyirlər. Düşmən qarşısında inamla dayanıb, vətənimizi, torpaqlarımızı qoruyarkən əbədiyyətə qovuşan igidlərimizdən biri də Məmişov Tural Tələtoğludur. Vətən dedi, vətən üçün yola çıxdı. Laçın rayonu uğrunda gedən döyüşlərdə böyük qəhrəmanlıq göstərərək şəhərlik zirvəsini ucaldı. Özündən sonra sevgi dolu xatirələri, iki balası, azad torpaqları və ən ali qazancı olan medalları qaldı. Arzusu oydu ki, özü orada olsun. Vaxt gəldi, çağırdılar, deyildi, getdi. Orada döyüşdə Qubadlıda oldu. Füzuldə oldu. Əvvəli Füzuldə oldu, sonra Qubadlıda oldu. Laçın döyüşündə aşağı Fərəcanlı deyilən kənddə şəhid oldu babam. Mənim dostlarım gelir. Bütün uşaqlar gelir. Sən niyə mənə deyirsən getmə? Mən gedəcəm. Gedəcəm dedi. Həmişə başınızı uca tutun. Həmişə başınızı tik tutun. Həmişə məndən fəxr eləyin ki, belə bir oğlum var. Vətən uğrunda həmişə mən döyüşə gedəcəm. Fəxr eləyin ki, belə bir oğlunuz var. Həyat yoldaşı Ülkərlə Turalın sevgisi məktəb illərinə dayanır. İnsanın sevdiyin ölməyi daha ağırdır, deyir həyat yoldaşı. O deyir ki, Tural sanki bizi öz ölümünə hazırlayırdı. Demirdi Laçına getdiyini. Yaxşı yaşa, uşaqlarıma yaxşı bax. Onlar tərbiyəli böyüd. Gördüm ki, bu mən vəsiyyətlə danışır. Mən də dedim ki, o 5 günlük dünyanın bir yerdə yaşayar inşallah. İnşallah. Şəhidimizin bizə qalan yadigarları oğlu Ömər və qızı Ayşə uşaqlar gününü atasız keçirir. Onlar bu gün də atasının yolunu gözləyirlər. Çiçələrim, atamın otağında atam gözləyirəm. Qada baxa. Yuxarıdan baxır. Haradadır? Əskərlikdə. Yuxarıda əskərliklərdir. Qarabağ müharibəsində torpaqlarımızın alınmasında böyük şücaət göstərən Turalın qəhrəmanlıqlarından döyüş yoldaşları ürək dolusu danışır. Hər zaman o mənə də deyirdi ki, biz şəhid olsaq da onun iki balası var. Mənim balalarım, o gələcək nəsillərimiz rahat yaşasın. Düşmən tapdağı altından torpaqlarımız azad olsun. Və çox sayda erməninin zirihli texnikasını məhv elədi, çox sayda canlı qüvvəsini məhv elədi. Şəhidliyi şərəf yolu hesab edən Tural kimi igidlərimizin sayəsində 44 günlük müharibə ilə dünyaya bir daha sübut etdik ki, biz bir ölən, min dirilən xalqıq və bu nəslin davamçıları hər zaman vətənin keşiyində layiqincə duracaq.